Xeyir, axşam xeyir. Xeyirxah insanlara, Azərbaycan xalqına salamlar deyirəm. Burada Mehriban xanıma, İlham Əliyev cənablarına müraciət edirəm, yalvarıram, mənim balama kömək edin. 3 aydır yataq xəstəsidir, yaralanıb. Talış dağlarında, oktyabrın birində yaralanıb gələndən 3 ayda qospitalda yatır. Ancaq heç bir reallaşı yoxdur. Mənim balama kömək edin, əla dursun, evimin bir uşağıdır. Bir dənə ol oldu, bir balamdır, başqası yoxumdur, arxamda ayağımdır. Mənə kömək eləyir, mən balama yaqa dursun. Başından yaralanıb, başından. Qolu qıç işləmir, heç arası işləmir. Kömək eləyəməyinizi xahiş edirəm. Bütün Azərbaycan xalqından, xeyirxah insanlardan kömək istəyirəm. Prezidentimiz cənab İlham Əliyev cənablarından da kömək. Mən bu işimə baxmana Mehriban xanım. İlham Əliyev cənablar, köməkli eləyim. Yalvarıram sizə, mənim balama kömək ol. Qolu işləmir, qılçı işləmir, otura bilmir, yeyə bilmir. Sudurqası keçirdir, diş kilitləşir. Heç bir şey yeyib içə bilmir. Çox zülüm çəkir, xahiş edirəm, köməkli eləyim. Artıq dərəcədə hamınızdan kömək istəyirəm. Ha, kömək eləyəyim mənim balam üçün. Evimin biri o, çırağıdır. Xahiş edirəm, kömək eləyəyim mənim balamın.